Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin eks-sədri Elşad İskəndərova yeni vəzifə verilib. İskəndərov Xarici İşlər Nazirliyində idarə rəisi təyin olunub. O, bu vəzifəyə təyin olduğunu təsdiqləyib, lakin idarənin adını açıqlamaq istəməyib. Nazirlə məsləhətləşdikdən sonra açıqlama verə bilərəm, hələ ki danışmaq istəmirəm. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elman Abdullayev isə bu barədə məlumatsız olduğunu bildirib. Qeyd edək ki, mayın 2-sində Prezident İlham Əliyevin sərəncamı ilə Elşad İskəndərov vəzifəsindən azad olunmuşdu. O, son dövrlər Azərbaycan mətbuatında nurçuluqda ittiham olunan əsas şəxslərdən biri idi.